Bakı Büyükkəsik dəmir yolu xəttinin Tovuz şəhərinin Rövşən Məmmədov küçəsindən keçən hissəsində yeni yol qovşağının tikinti işləri aparılır. Tunelin qapalı hissəsinin uzunluğu 30 metr olmaqla açıq hissəsi ilə birgə ümumi uzunluğu 420 metr təşkil edəcək. Avtomobil tuneli hər birinin eni 4 metr olan iki hərəkət zolağından ibarət olacaq. Yeni tunelin qapalı hissəsinin ümumi eni isə 11 metrdir. Tunel boyu hər bir istiqamət üzrə 120 və 150 metr uzunluğunda yan yolların və piyada səkilərinin inşası da nəzərdə tutulub. Qeyd edim ki, əvvəllər bu ərazidə mövcud olan tunelin müasir standartlara cavab verməməsi, üstəlik ensiz olması hərəkət iştirakçılarının rahat və təhlükəsizliyini təmin etmirdi. Köhnə tuneldən yalnız minik maşınlar istifadə edə bilirdi. Piyadalar, hətta səkilər mövcud deyildi burada və bu yüzdən də onlar dəmir yolu xətlərinin üzərindən keçməyə məcbur idilər. Bu isə ərazidə təhlükəli vəziyyət yaradırdı. Yeni tunel istifadəyə verildikdən sonra isə qabaritindən asılı olmayaraq buradan bütün avtonəqliyyat vasitələri istifadə edə biləcək. Yeni inşa ediləcək piyada səkilləri vasitəsilə isə vətəndaşlarımız rahat və təhlükəsiz şəkildə dəmir yol xəttini kəsib keçmədən öz yollarına davam edə biləcəklər. Hazırda ərazidə torpaq işləri davam etdirilir. Yolun genişləndirilməsi üçün söküntü və tikinti ərazisinə düşən maneələrin və kommunikasiya xətlərinin köçürülməsi, həmçinin svayların vurulması üzrə işlər icra olunur. Yeni inşa edilən tunelin qapalı hissəsinin yarısı hazırdır. Digər hissəsində isə müvafiq olaraq işlər davam etdirilir. Əraziyə xeyli sayda qüvvə cəlb olunub.